Bakı hər zaman olduğu kimi bu ildə yeni 2024-cü ili özünə məxsus şəkildə qarşılayır. Paytaxtın müxtəlif yerlərində, xüsusilə Dənizkənarı Milli Parkda bayram abuhavası həm uşaqlar, həm də böyüklər üçün maraqla qarşılanıb. Yeni il bayramı ərəfəsində paytaxt Bakı təkcə bakılıların deyil, dünyanın başqa ölkələrindən gələn turistlərinin də zövqünü oxşuyur. Rusiyadan gəlmişəm. Bura çox xoşuma gəldi. Çox maraqlıdır. İnsanlar çox mehribandır. Burada hər kəs bir-birinə kömək edir. Mən Əfqanistandanam. Mən bu bayramı çox sevirəm. Qərar verdim ki, bu ilə ailəmlə birlikdə Bakıda keçirim. Biz burada çox əylənirik. Mən Səudi Ərəbistanından gəlmişəm. İlk dəfədir yeni ilə buradayım. Hər şey çox gözəldir. Mən Çindən gəlmişəm. Azərbaycan çox gözəl ölkədir. Bakı çox gözəl şəhərdir. Burada yeni ili çox maraqlı qarşılayırlar. Mən Yeni Dehlidən gəlmişəm. Yeni ili burada keçirmək çox gözəldir, çox əladır. Mən burada hər şeyi sevirəm. Burada hər şey çox xoşumuza gəldi. Hər şey qaydasında, yeməkləri dadlı, hər kəs xoşbəxtdir. Yeni ili burada qarşılamaq çox əyləncəlidir. Axşamın xeyir, Bakı. Biz Xəzərin obri sahilindən, Aktaudan gəlmişik. Qazaxıstana salamlar. Bakılıları bayram münasibəti ilə təbrik edirəm. Sağlamlıq, uğurlar və bütün dünyaya sülh arzulayıram. Biz Bakı bulvarındayıq. Bura çox gözəldir. Mühit çox sevimlidir. Biz Afrikadan gəlmişik. Burada hər şey çox əyləncəlidir. And it's very nice to be here. Azərbaycanımıza uğur, ruzi, bərəkət və əminəmanlıq gətirsin. Yeni il bayramınız mübarək. Baya güzel, her yer şırlaşır. Yeni yılda buradayız, çok mutluyuz ve çok güzel. Her şey için teşekkürler Azərbaycan. 2024-cü il bu əcdaha ili bizim ölkə şərli olsun, xeyir bərəkətli olsun. Kimin ne arzusu var, tezini Allah yerine getirsin. Bugün Azerbaycan'da Bakı'da çok güzel duygular yaşıyoruz. Bir Türk olarak, Türkiye'li vatandaşı olarak bizlere karşı gösterilen ilgi, alaka çok memnun kaldık. Yeni ile göre ben özretenime geldim yani. Yeni ildi, güzel illerdi, maşallah şehrimiz de değişip. Bugünkü günümüzü, bugünkü rahatlığımızı başta sana prezident olmakla şehitlerimize, gazilerimize hamısına borçluyum. 2024-cü ilimiz sülh gətirsin, uruzu bərəkət gətirsin, cavanlar üçün xoşbaxtlıq gətirsin, can sağlığı gətirsin. Həmrəylik gününü təbrik edirəm, bütün Azərbaycan millətimizin gözü aydın olsun. Yeni ilimizdə hər il belə keçirməyə Allah nəsib eləsin. Prezidentimizin de Allah canını sağ eləsin. Yeni il münasibətində hamını təbrik edirəm. Necə belə gözəl illərə çıxsınlar. Həmişə xalqımız qələbə içində, sevinc rifah içində olsun. Bütün Azərbaycan xalqını həmrəylik günü münasibətilə təbrik edirəm. 2024-cü il hamiyə düşərli olsun. Tüm Azərbaycan xalqının yeni yılı kutlu olsun. Bayramınız mübarək olsun. Bütün Azerbaycanlı kardeşlerimizin bayramını tebrik ediyoruz. Onlara aileleriyle, sevdikleriyle bir yerde daha nice bayramlar görmelerini diliyoruz Allah'tan. Dənizkənarı Milli Parkda 31 dekabr Dünya Azerbaycanlılarının Həmrəyliyi günü ve Yeni İl bayramı münasibetiyle mühteşem bayram ateşfəşanlığı oldu. Bakı səmasını al əlvan rənglərə boyayan atəşfəşanlığı insanlar böyük coşquyla qarşıladılar. Hoş geldin yeni il. Bugün yeni 365 günlük hekaya başlayın. Yeni il yeni başlangıcılar, yeni ümidlər deməkdir. Arzu edirik ki, bu yeni il sizə bol uğur, sevinç, sevgi və ruzi gətirsin. 2024-cü il həyatınız boyunca sizə unudulmaz anlar yaşatsın. Yeni il bayramınız mübarək olsun. Səbuhi Vaqif.
Akifoğlu, David Nuraşvili, Elçin Tağıyev, Allah verdi Məmmədov, Aslı ve Xəbər.